ruhimin reyhanesi. Ummul benim durdanesi. Sen şem'idin anun leher. Oldum Hüseyin pervanesi. Benim ey olanım, olanım, olanım. Boşuma dolanım, dolanım, dolanım. Sana kurban ola bu canım, bu canım. Ebel fel. Bizi Azeriler siddiğine, Mola sana dil vermişiz. Dildarimiz sensin eden, bu eşkeme zil vermişiz. Ecazi her ay görmüşüz. Eşke olamaz aşina. Ker bu bana bir ganesi. Benim ey olanım, olanım, olanım. Başıma dolanım, dolanım, dolanım. Sana kurban ola bu canım, bu canım. Sen o kez ki canevi, Mevla yolunda vermişsen. Bir meşe hatir bir gözün, hatta kolunda vermişsen. Kalbim gemiyle dolsa semende solsa ebel fezle ağlarım. Yad eylerem o saatini düştü kolları. Ömrüm mi dilde olsa ebel fezle ağlarım, ağlarım, ağlarım. Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. 114 TV nefrində mənəvi dəyər proqramını izləyirsiniz. Gözəl bir ilahi ilə Həzrəti Əbülfəzl Əbbas, Həzrəti İmam Hüseynin qardaşına həsr edilən bir nəğmə ilə başladıq verilişimizə və bugünkü verilişimizdə Həzrəti İmam Hüseynin ailəsinin, biraz da irəli geçsək, əziz Peyğəmbərimizin ailəsinin, əhl-i beytinin əsir alınması və o əsirlərin başına gətirilən müsibətlər barəsində ümumiyyətlə bu əsirlərin haqqında söhbətimiz olacaq bugün. Qonaqlarımız sizə təqdim etmək istəyirəm. Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı Corat Məscidinin İmamı Hacı Sahib Məmmədov bizimlədir. Salamlayıram Hacı, siz xoş gəlmişsiniz. Çox sağ olun, Allah razı olsun. Allah sizdən də razı olsun. Və
Əhl-i Beyt məddahı Hacı Zahir Mirzəvi bizimlədir. Hacı, siz də xoş gəlmişsiniz. Təşəkkür edirəm sizə gözəl bir ifaya görə. Yenə də canlı bir ifa eşidərik inşallah sizdən. Allah razı olsun. Hacı, əvvəldə qeyd etdiyim kimi, əziz Peyğəmbərimizin, əziz İmam Hüseynin ailəsinin əsir alınmasından və əsirlərin barəsində danışacağıq. Ümumiyyətlə, buradan başlayaq istəsəz. Əsirliyi adətən əsir deyəndə bir xarlıq nəzərə gəlir. Alçalmış bir insanlarda belə deyək də bizim nəzərimizə belə gəlir. Amma Əhl-i Beytin əsir alınması, onların əsir olması, bu izzətli insanların əsir olması, bax, bizim başa düşdüyümüz kimidirmi, bizim anladığımız kimi, demək, yoxsa bunlar bir fərqlidir, bax, bunu istərdən buradan başlayasınız. Bismillahirrahmanirrahim. Bəli, əsirlik mövzusu Kərbəla hadisəsində ən mühüm mövzulardandır və hətta Kərbəla hadisəsini iki hissiyə bölmək olar, şəhadət və əsarət. Aşura günü artıq şəhidlik mövzusu bitir və əsirlik mövzusu başlayır. Deməli, belə deyək, şəhidlərin artıq səhnəsi qutarır və yeni bir səhnə açılır Kərbəlada, əsirlərin səhnəsi. Və biz baxırıq, görürük ki, hər ikisində müsibət var, çətinlik var. Əgər Aşura günü şəhidləri şəhid eləyiblərsə, onların başlarını bədənlərindən ayırıblarsa, qollarını bədəndən ayırıblarsa, amma əsirlik dönəmində də İmam Hüseyn əleyhissalamın əzizlərinə, qızlarına, xanımlarına və övladlarına və siz də qeyd etdiyiniz kimi ümumiyyətlə Peyğəmbərimizin balalarına deməli qamçılar vurublar, onları yəhərsiz və yüksüz dəvələrə mindiriblər, onların hətta İmam Hüseyn əleyhissalamın oğlu İmam Səccad əleyhissalamın qollarına zəncir vurublar və bu halda onlar gediblər. Hətta atdan yıxılmasın deyə ayaqlarını da zəncirləmişlər, belə bir də yazılıblar. Zəncirləyiblər, bəli. Yəni, onları Kərbəlada əsir götürürlər və hətta İmam Hüseyn əleyhissalamın öz hədisində var ki, Məhəmməd Hənəfiyyə buyurur ki, Allah istəyir, Peyğəmbərin dilindəndir ki, Allah istəyir, ya Hüseyn, səni şəhid görə. Orada ki, İmam Hüseyn əleyhissalamı soruşurlar, bəs bu əhl-i əyalını hara aparırsan? İmam Hüseyn əleyhissalam buyurur ki, Peyğəmbər mənə cavabında dedi ki, Allah istəyir, onları da əsir görə. Və Allahın İmam Hüseyn əleyhissalamı şəhid görməsi, xanım Zeynəvi, İmam Səccad ağanı və onun övladlarını əsir görməsi bu Kərbəla hadisəsinin ən mühüm mövzularındandır ki və bizim hətta 40 saxlamağımızı da bundan əlaqələndirmək olar ki, yeganə insandır ki, ona 40 saxlayırıq, şəhiddir ki, ona 40 saxlayırıq. Çünki bu şəhidliyin əsirliyi var və bu şəhidlikdən sonra əsirlik dönəmi başlayır deyə və bu da adətən məşhur deməli, alimlərin fikirlərinə görə ki, əsirlər Kufiyə, Kufədən Şama, daha doğrusu birinci Kərbəladan Kufiyə, Kufədən Şama və Şamdan yenidən Mədiniyə qayıdarkən İmam Hüseyn əleyhissalamı Ərbəyin günündə ziyarət edib qayıtmaları və bu 40 günün içərisində də Əhl-i Beytin əsirlərinə olmazın zülümlər verilməsi, onlara söz tənələrindən tutmuş, fiziki, mənəvi, maddi hətta onları aç saxlamaq, susuz saxlamaq, bax bu cür vəziyyətlə, forma ilə onları İbn-i Ziyadın, Yəzidin, yəni Kufə başçısı, xilafətin rəhbəri, xəlifə Yezid ibn-i Muaviyyənin məclisinə, sarayına aparmaq və bir növ onları xar olmuş insanlar kimi dünyaya göstərmək, yəni əsas da məqsəd, məqsədlərdən də biri budur. Hətta tarixdə var ki, əsirləri Şama gətirəndə bir neçə gün onları saxlayırlar və şəhəri bəziyirlər.
o yerdən ki əsirlər daxil olacaq, o yerləri bəziyirlər və təntənə ilə, xüsusi bir şadlıqla, sevinclə onları Yezidin sarayına və Yezidin hüzuruna gətirmək istəyirlər ki, bu da dediyim kimi bu məqsədə daşıyırdı ki, burada Əməvilərin xilafətin, mövcud xilafətin qüdrəti görsənsin və eyni zamanda da onların məğlubiyyəti, xarlığı və zəlilliyi görsənsin. Amma bir tarixçi alimlərin birinin dili ilə desək, onlar deyir, istər şəhidlər olsun, istər əsirlər olsun, onların zahiri görkəmini dəyişə bildilər. Yəni, qılınclar, nizələr, oxlar, onların başların bədənlərindən ayırdı, onların qolların bədənlərindən ayırdı, bədənlərini doğradılar və yaxud da əsir elədilər, zəncir vurdular, qamçı vurdular əsirlərə. Amma onların əqidəsini dəyişə bilmədilər, onların ruhlarını əsir eləyə bilmədilər, onların məntiqini, fikrini əsir eləyə bilmədilər. İnsanın mümkündür ki, cismi əsir olsun, cismi həbsdə olsun, məhbus olsun. Məsələn, İmam Musa ibn Cəfər ağa 7-ci imam neçə illər məhbus həyatı yaşayıb. Və amma onun ruhu azad insandır. Və onun əqidəsi, onun düşüncələri azad insandır. Və xanım Zeynəb ilə İmam Səccad əleyhissalam başda olmaqla digər məsələn xanım Səkinə, Ümmü Külsüm ki, Həzrəti Əli əleyhissalamın, İmam Hüseyn əleyhissalamın qızları, onların xütbələri əlbəttə ki, o məqsəd ki daşıyırdı, öz qüdrətlərini insanlara göstərsinlər, əsirlərin isə zəlilliklərini o məqsəd baş tutmadı. Orada həmin o əsirlərin izzətli çıxışları, onların yəni ayələrə hətta, Quran-ı Kərimə hətta istinad edib otlu alovlu xütbələri demək olar ki, onların istəklərini, planlarını ürəklərində qoydu və dediyimiz kimi əsirlik heç də xarlıq və zillət deyil. Əksinə onlara izzət gətirdi və mövcud Əməvi hakimiyyətinə isə xarlıqdan başqa bir şey gətirmədi. Niyə görə? Çünki dediyimiz kimi onları şəhər bə şəhər aparanda bu məqsədlə ki, onları xar eləsinlər, onları zəlil eləsinlər, əksinə onların izzəti daha da parlayırdı. Ümumiyyətlə, haqq əhlinin, haqq tərəfdarlarının belə bir xüsusiyyəti var. Haqqın özünün də belə bir xüsusiyyəti var. Haqqa əl uzadıb, haqqa təzyiq göstərdikcə İbn Əbülhədidin belə bir bənzətməsi var ki, məşhur deməli İslam alimlərindəndir, Nəhcül Bəlağiyə şərhi yazan alimlərdəndir. Düzdür, bunu Həzrəti Əli əleyhissalam üçün deyir, amma elə bütün haqq əhli üçün və Allah övliyaları üçün sözü demək olar ki, bir ətir dolu şüşə qabına bənziyir. Ki, onu sındırsan, onun ətri biraz da dağılacaq. Bəli. Yəni, haqqın özü də bu cürdür. Onu insan gərək qəbul eləyə. Qəbul eləməkdən başqa çarəsi yoxdur. Əgər onunla insan mübarizə aparsa, əksinə, haqqa biraz da təkan vermiş olacaq. Yezid İmam Hüseyn əleyhissalamı yolunun üstündə böyük bir maniyə görürdü. İstədi onu, o maniyəni götürsün və rahat öz planlarını həyata keçirsin. Onu aradan götürəndə fikirləşdi ki, mən istəklərimi rahat həyata keçirə bilərəm və hakimiyyətimi biraz da gücləndirə bilərəm. Amma sonda nə oldu? Sonda İmam Hüseyn əleyhissalamın şəhidliyi Əməvilərin belə deyək, tarixdə soyunu və şəcərəsini bütün insanların ürəyində onlara qarşı nifrət yaratdı. Yəni bu hətta Muaviyənin, Yezidin atası Muaviyənin öz sözü idi ki, Hüseyn ibn Əli əleyhissalamla sənə beyət eləməyəcək. Onunla bir işin olsa, sən bizim adımızı tarixdə ləkələyərsən. Və İmam Hüseyn əleyhissalamı şəhid eləmək sanki onun təravətini, ətrini biraz da yaydı. Və bunları əsir eləmək, bunları əsir eləmək. O əsir eləməyin də bayaq qeyd elədi ki, Allahın istəyi belədir. Əgər əsirlər olmasaydı, İmam Hüseyn əleyhissalamın qanını bəlkə də Kərbəlada batırardılar. Bəlkə yox, elə batırardılar və müxtəlif formalarda öz cinayətlərinə don giyindirə bilərdilər. Amma əsirlər buna imkan vermədilər. Bu da Allahın bir istəyidir ki, tökülmüş məzlumların qanı, İmam Hüseyn əleyhissalamın o qanı, Həzrəti Əli Əşbərin qanı yerdə qalmasın. O insanların bu haqq səsi sorağı qulaqlarına çatsın. Ona görə də onlar heç vaxt istəklərinə çatmadılar və nəticədə
məqsədə çatan elə həmin o əsirlər oldu və sonradan da onları Mədiniyə apardılar və İmam Səccad əleyhissalam elə yazırlar tarixdə ki, ömrünün son vaxtlarına qədər İmam Hüseyn əleyhissalamın hadisəsini həmişə yad edib, deməli ağlayardı və hətta ona irad tutanda ki, siz bu qədər ağlayırsınız, o cavab verir ki, Həzrəti Yaqub o qədər ağladı hüzündən, gözü tutuldu. Halbuki bilirdi, oğlu Yusuf sağdı və axırda da görüşəcəklər, özdə necə görüşəcəklər? Yusuf Misrin padşahı olacaq. Amma mən necə ağlamayım Hüseyn ibn Əliyə atama ki, onu deyir gözümün qabağında mən olan yerdə o cürünə şəhid elədilər. Necə ağlamayım qardaşım Əli Əşbərə və başqa şəhidlərə. Həqiqətən də əsirlər nəinki zəlil, əksinə əziz bir halda, izzətli şəkildə öz missiyalarını davam elətdirdilər Kərbəla hadisəsindən, şəhadətindən sonra və İmam Hüseyn əleyhissalamın haqq səsini bütün dünyaya çatdırdılar ki, həqiqətən də o səsi boğmaq mümkün olmadı. Başı kəsmək mümkün oldu, amma haqqın səsini mümkün olmadı boğmaq. Ona görə də İmam Hüseyn əleyhissalamın haqqının təbliğatçılarıdır və dünyaya çatdıranlarıdır həmin o əsirlər. Düzdür, dediyimiz kimi qamçılar vuruldu, işkəncələr verildi, amma onların xarlığı, onların zəlilliyi onların özlərinə qayıtdı. İzzət və şərəf isə necə Quran-ı Kərim buyurur, Allahındır, Peyğəmbərindir və möminlərindir. Həqiqətən də o izzət və şərəf əsirlərə məxsus oldu. İnsanın cismin əsir eləyə bilərlər, amma ruhunu, onun düşüncələrini çətindir, yəni mümkün deyil ki, həbsdə olan bir insanın ruhu azaddır və düşüncələri azaddır. Bax, bu əsirlikdə çox böyük dərslər var həqiqətən də. O əsas dərslərdən də biri elə bundan ibarətdir ki, onları xar etməyə çalışsalar da əksinə, niyyət özlərinə qayıtdı və nəticə özlərinə qayıtdı. İzzət və şərəfsə Allahın buyurduğu kimi elə haqq əhlinin tərəfində oldu, xanım Zeynəbin tərəfində oldu, İmam Səccad ağanın tərəfində oldu. Hacı, bir məsələyə toxunmağınızı istəyirəm. Son zamanlar bir neçə nəfər yəni, bu məsələni qabartdılar və İmam Hüseyni bir növ belə deyək də xətakar kimi qələmə verməyə çalışdı. Əlbəttə tarixdə bu sözləri deyən olub, bunlar da oradan götürürlər əlbəttə. Məsələn, onlar iddia edirlər ki, İmam Hüseyn səhabələr ona dedilər, qulaq asmadı. Heç kimə qulaq asmadı, özü-özü əlləri ilə özünü təhlükəyə atdı. Yəni, bu sözü deməklə bir növ İmam Hüseyni Qurana qarşı çıxmaq kimi təqdim edirlər. Və yəni, haradasa hətta belə bir iddia edirlər ki, orada sahabələr ona deyirlər ki, ümumiyyət arasında ixtilaf salma. Və bununla da təbii ki, Yezidi bəraət qazandırırlar da Yezidə. Bunun başqa adı yoxdur. Və burada maraqlı bir məsələ var. Yaxşı, İmam Hüseyn səhv etmişdi, yəni əstəxfirullah. İmam Hüseyn səhv etmişdi, səhabələr doğru danışırdılar, halbuki İmam Hüseynin yanında nə qədər səhabə var idi, Peyğəmbər səhabəsi var idi. İmam Hüseyn səhv etmişdi deyək, belə məsələni bu cür qoyaq da, özünü təhlükəyə atdı. Yaxşı, bəs İmam Hüseyndən sonra onun ailəsi, əhl-i beyti niyə bu qədər əzab əziyyətlə, zillətlə, susuz, ac o yolda piyada tikanların içində onlar piyada aparılırlar? Kufədə və eləcə də Şamda bu qədər əzab, xarabalıqda qalırlar onlar, doğrudur mu? Yəni, bunlar hamısı tarixi faktlardır. Yaxşı, bu qadınların nə idi günahı? Bəli, bəli. İmam Hüseyin günahı var idi, öldürüldü, yaxşı, bəs bu qadın, buna körpələrin, uşaqların nə idi günahı bunda, bəs buna nə cavab verə bilərlər, yəni bu əsirlər özləri elə bir növ bunları rüsva edilmiş olur da, doğru deyilmə? Bəli, əsirlər hətta, bəyək qeyd elədiniz, hətta kitablar yazırlar bu barədə, Bəraətü Yezid min Dəmil Hüseyin, İmam Hüseyin əleyhissalamın qanında Yezidin günahsızlığı. İmam Hüseyin, o məsələ burasındadır ki, İmam Hüseyin əleyhissalamı taxsirkar çıxartırlar müəyyən formalarda ki, sahabələr dedilər filan. Amma Yezidi ki, o cür cinayətin sahibini müdafiə eləyirlər. Özdə Yezid təkcə İmam Hüseyini öldürmədi, İmam Hüseyin əleyhissalamı şəhid eləmədi.
onun hicrə hadisəsi var, Mədinədə soyqırımı hadisəsi var. Üç dənə mühüm iş görüb. Biri ima, bəli, Kəbənin yandırılması, Kəbənin dağıdılması. Bu da onu göstərir ki, Yezid dinlə mübarizə aparırdı. Yezid şəxsi İmam Hüseynlə mübarizə aparmırdı. Şəxslə Yezidin mübarizəsi dinlə idi. Hacı üzr istəyirəm, şeirlərində açıq-açıq deyir ki, mənim arzum budur ki, əlimdə şərab, qədə, Kəbənin üstündə. Bəli. Şərab içəm. Bəli. Heç bir Kəbənin hörmətini saxlamırdı. Əgər bu İmam Hüseyn əleyhissalamı sadəcə öldürmək, bu tərəfdən Kəbəni bəzəmək, dini təbliğ etmək olsaydı, deyərdi ki, bunun işi ancaq İmam Hüseynləndir. Bu tərəfdən biz baxırıqsa, əgər İmam Hüseyn əleyhissalamı adı bir insan kimi qəbul eləyək, adı bir insan kimi öldü, bəs Kəbəni dağıtmaq harada qaldı? Bu bir. İkinci, Həzrəti İmam Hüseyn əleyhissalamın özü barəsində Peyğəmbərimizin kəlamları var, sağlığında. Ki bilirsiniz, 5-6 il Peyğəmbər İmam Hüseyn əleyhissalamı görüb, İmam Hüseyn əleyhissalama nəvaziş göstərib, məhəbbət göstərib və elə sözlər deyib ki, həmin sözlər vaxtı ilə İmam Hüseyn əleyhissalamın hadisəsi olacaq və İmam Hüseyn əleyhissalamın hadisəsinə irad tutanlar olacaq. Bəlkə də Peyğəmbər onları fikirləşib o sözləri deyirdi ki, heç olmasa bəlkə bu sözləri bilsinlər, İmam Hüseyn əleyhissalamı irad tutmasın. İmam Hüseyn əleyhissalam özü də bilirdi ki, onun bu hərəkatına müxtəlif don giyindirənlər olacaq. Müxtəlif, bax, indi məsələn, hakimiyyət üstündə vuruşanlar, iki ərəb arasında, iki qəbili arasında vuruşanlar, hələ bu qədər, belə deyək, ehtiyatlı davranmaqla, şuurlu şəkildə davranmaqla, hətta İmam Hüseyn əleyhissalamın o əhli əyalını aparmasının özü də necə deyərlər, deməli, özü də bir İmam Hüseyn əleyhissalamın onların əlinə bəhanə vermirdi. Tarixin əlinə bəhanə vermirdi İmam Hüseyn əleyhissalama irad tutması. Niyə görə, məsələn, qız gəlini aparır, uşağı aparır ki, bilə-bilə ki, hətta axırda şəhid olacaq, bunları niyə otun alovun içərisinə atır? Əgər bunlar olmasaydı, sırf döyüşçülər olsaydı, döyüşün qaydasıdır. Biri ölər, biri öldürər. Sadəcə döyüş oldu, bu tərəfdə öldürən tərəf, bu tərəf oldu, öldürülən tərəf. Burada öldürən tərəfin, belə deyək, pisliyi, cinayəti bilinməyəcəkdi. Günahı sübut olunmayacaqdı. Yaxşı, Həzrəti Əbəlfəzlə döyüşdün, Əli Əkbərlə döyüşdün, İmam Hüseynlə döyüşdün. Bəs Əli Əsqərin taqsırı nə idi? Susuz qoymaqda məqsəd nə idi? Xanım Rüqəyyənin taqsırı nə idi? Onun balalarının taqsırı nə idi? İmam Hüseyn əleyhissalam qız gəlini ona görə aparır ki, qarşı tərəfin iç üzünü çıxartsın, dünyaya göstərsin. Və insanlar tanısınlar ki, bəli, tanısınlar ki, əsl o zülümkar kimdir və zülümkarın kimliyini tanısın. Hər tərəfdən irad yollarını bağlayıb. Hər sənd ki, bu qədər ehtiyatla davranıb, bu qədər. Məsələn, Əli Əsqərin suyu. Məsələn, İmam Hüseyn əleyhissalama iradlardan da biri budur. Deyirlər, Əhl-i Beyt kərəm sahibi olub. Və kərəm sahibi, yəni kərim insanlar, alicənab insanlar heç vaxtı istəməz. Hətta onlar istəmədən belə veriblər. Məsələn, onların ehsanına biz baxanda görürük ki, onlar istəmədən veriblər. Niyə görə? Hətta cavabını da deyiblər ki, biz istəmirik onların istəyini, o xəcalətini görək. Amma irad tuturlar ki, İmam Hüseyn əleyhissalam niyə Əli Əsqər üçün su istədi? Ki, yəni bu balanı görürsünüz, bu qədər çabalayır, niyə buna bir üçün su vermirsiniz? Yəni qalırlar İmam Hüseyn əleyhissalamın hansı hərəkətindən bir şübhə yaradıb, insanların içərisində o şübhəni zehinlərinə salsınlar. Gəlirlə bir yerdə də bu cür eləyirlər. Məsələn, o hakimiyyət üstündə 72 nəfərlə getməz. Orada 72 min nəfərlə gedər. Və Əli Əsqər üçün niyə su istəyir? Axı, istəmək, özlə nəzərə alsaq ki, düşməndən nəsə istəmək, yəni insanın şəxsiyyətinə biraz sığışmır, uyğunlaşmır. O ki, qala zillət bizdən uzaqdır deyən İmam Hüseynə. Bəli, İmam Hüseyn əleyhissalam əgər o sözü deyirsə, niyə su istəyir orada? Alimlər buna çox qəşən cavab verirlər. Ki, Əli Əsqər üçün su istəməsi İmam Hüseyn əleyhissalam tərəfin şəxsi suyun istəmirdi ki, çöllü biyabanlıqda axan su istəyirdi. Çöllü biyabanlıqda axan su hamının haqqıdır. Təkcə onların haqqı deyil ki.
Yani İmam Hüseyin Aleyhisselam haqqını istəyirdi. Öz haqqları olur, bəli, əlbəttə öz haqqları. Bəli, öz haqqını istəyirdi ki, yəni buradan ki çay axır, su axır. Mehriyyədir. Bəli, o əgər çöllə biyabanlığındırsa o mənim də haqqım var. Və üstə gəl, böyük dünyasını dəyişmiş müştəhidlərdən birindən sual elədilər bunu ki, niyə imam su istəyirdi, düşməndən istəmək, niyə istəyirdi? Deyirdi, imam o qədər mehriban insandı. O qayğıkeş ata kimi, ana kimi övladına məcbur qalar, gedər məsəl kiməsə əl açar. O məhəbbətin şiddətidir. İmam Hüseyn əleyhissalamın insanlara o qədər şiddətli məhəbbəti var idi ki, bilirdi ki, uşağı su istə, uşaq üçün su istəmək kiminsə qəlbində rəhim salacaq və səbəb olacaq o hidayət olsun. Hidayət olsun deyə neynirdi imam? Su istəyirdi. Yəni, əgər mənim su istəməyim zahirdə mənim üçün bir nəsə kiçiklik sayılırsa, hələ ki, o əslində kiçiklik sayılmır, ha? Qarşı tərəfdən istəməyim nəticəsində, əgər kimsə hidayət olursa, razıyam istəməyə, tək ki, hidayət olsun. Necə ki, baxmaram Əli Əkbərimi doğramsız Əbəl Fəzlimin qollarını, amma kimsə hidayət olsa, olsun, qapı açıqdır, gəlsin. İmam Hüseyin Aleyhisselam belə bir insandır. İmam Hüseyin Aleyhisselamın məlun şümür çıxır oturur, sinəsində istəyir başın bədənindən ayırsın, baxır. Deyir, məni tanımırsan, deyir, tanıyıram, sən Hüseyin İbni Əli, Fatımə-i Zəhra. Deyirsən, bu işi görmə burada. Gör, harada diqqət çəkiləsi məqamdır İmam Hüseyin. Yəni, bu insana kimin dili gələr ki, nəsə bir artıq bir söz desin, irad eləsin. Hələ o Peyğəmbərin hədisinə gəlib çatacağım. Deyir, İmam Hüseyin Aleyhisselam orada açır gözlərin. Deyir, məni tanımırsam. Deyir, tanıyıram, bilirəm sən Hüseyin İbni Əli, Fatımə-i Zəhra, tanıyıb, bilirəm. Burada bir incə nöqtəni qeyd eləmək istəyirəm. Bir var bilmək, bir var bildiyin şeyə əqidə bağlamaq, iman, elmlə iman. Peyğəmbərimizin hədislərində, Quran-ı Kərimin ayələrində elmlə iman bir yerdə gəlir. Elm, imansız elm, imansız elm. Sadəcə bilirsən, amma bildiyin şeyə imanın yoxdur, inancın yoxdur, bağlılığın yoxdur. Sadəcə bilirsən, necə tarixi məlumatları bilirsən. O kifayət etməz, o otdu, alovdur. Bax, fikir ver. Ona görə elmin yanında iman lazımdır ki, iman lazımdır ki, ikisi bir yerdə faydalı olsun. Şümür həmin vaxtda deyirdi ki, bilirəm. Amma bildiyinə imanı var idi, yox idi. O sadəcə bilgi axırda gətirən insanı iman başı kəsən eləyər. Ona görə elmin yanında iman lazımdır. Nəyə görə Peyğəmbərimiz Allah-u Teala Cümə surəsində buyurur ki, mən səni göndərdim insanların içərisinə yüzəkkihim və yuallimuhum təzkiyə elə, təlim elə. Yəni demir ki, göndərdim ki, öyrət. Dedim ki, həm də saflaşdır. İman nuru ilə bəzə onların içini. Niyə? Çünki bəzənsə iman nuru ilə elm başlayacaq fayda verməyə. Amma iç bəzənməsə, elm fayda verməyəcək, əksinə zərər verəcək. İmansız alimlərin heç vaxtı faydası olmayıb. İmanlı alimlər. Ona görə də İmam Hüseyin Aleyhisselam orada deyir, tanımırsan, bilmirsən, deyir, bilirəm. Amma niyə kəsirsən başını? Niyə kəsirsən? İman yoxdur. Həzrət Peyğəmbərin Quran-ı Kərimdə bir ayə var, buyuruyor, yarifunəhu, kəmə yarifunə əbnəəhum. Deyir, əhli kitab Peyğəmbəri tanıyırdılar. Necə ki, oğlanların tanıyırlar. Yəni, Peyğəmbəri tanıyırlar. Bilirlər bu Peyğəmbərdir. Yaxşı, bismillah. Gəl də, de əşhədu ən la ilahə illəllah, de əşhədu ənə Muhammed Rasul. Tanıyırsansa, niyə demirsən? Bax, o elm bilmək, zehnin işidir. Amma iman qəlbin işidir. O bildiyin şey süzülüb gəlib, iman kimi qəlbə hopmalıdır, qəlbi bürüməlidir. Bax, bu İmam Hüseyin Aleyhisselamın qatillərinin içərisində yox idi. Sadəcə bilirdilər. Bəli, o Quran oxuyub, Quran oxuyanlar yığışıb Kərbəlaya, Quranı şəhid eylədilər ayə bə ayə. Onlar Quran oxuyan idilər, amma oxuduqları qəlbə hopmamışdı. Orada İmam Hüseyin Aleyhisselam bir söz deyir. Deyir, əgər sən bu işi görsün, sənə nə mükafat verib? Yezid nə söz verib? Deyir, mükafat verib mənə, müəyyən vəhdlər verib. Deyir, mən gəl sənə bir dənə söz verim burada. Cəddin Peyğəmbərin qiyamətdə şəfaətin sənə söz verirəm.
Dikkat edirsiniz. İmam Hüseyin aleyhisselam gör harda, kimə nə söz verir. Yəni qiyamətdə şəfaət eləyən mənim babam olacaq. Sən də gəl bu işi görmə. Get məni müdafiə elə. Mən sənə qiyamətdə söz verirəm cəddin peyğəmbərin şəfaətini. Bu İmam Hüseyin aleyhisselamın əzəməti. Orada deyir o şümrün gözlərin elə qan tutmuşdu. O dedi ki, Yezidin mükafatı mənim üçün daha yaxşıdır. Hüseyin, sənin mükafatından. Yəni, insanın qəlbi qaralmasın, insan bədbəxt olmasın. Bədbəxt oldu, o yerdə də ona söz təsir eləməyəcək. Amma hər halda İmam Hüseyin aleyhisselamın o biz sözlərinə, hərəkətlərinə baxsaq ki, insanları nə cür istəyib? Ata balasını nə tər istəyər? Ana balasını nə tər istəyər? Ondan da qat-qat artıq bu ümməti istəyirdi. Peyğəmbərə, Peyğəmbərimiz İmam Hüseyin aleyhisselamın barəsində bir sözü var. Bəziləri deyirlər ki, o Əli Əsqərin adı Abdullah olub, Abdullahir Radiyah, Südəmər Abdullah. İmam Hüseyin aleyhisselama Əba Əbdillah ona görə deyiblər. Yəni, Abdullahın, Südəmər Abdullahın atası. Amma məqtəllərdə və tarixdə var ki, Peyğəmbərimiz Həzrət İmam Hüseyin aleyhisselamı içəri girdi, gördü, görəndə dedi, mərhəbən bikə ya Əba Əbdillah. Sözə bax. Afərin olsun sənə, ey Əba Əbdillah, ya Zeynəs Səmavati vəl ərz, ey göylərin və yerin ziynəti Hüseyin. Həzrəti Peyğəmbər hələ İmam Hüseyin aleyhisselam böyüməmişdi, evlənməmişdi, Əli Əsqər yox idi, Peyğəmbər ona Əba Əbdillah dedi. Abdullahın atası. Abdullah yəni kim? Abdullah yəni Allah bəndəsi. Allah bəndəsi kim? Sən, mən, o, hamısı, bütün hamı Allah bəndəsidir bən. Peyğəmbər hələ sağlığında İmam Hüseyin aleyhisselamı bütün ümmətin mənəvi atası eləyib. Hüseynun minni və ənə min Hüseyn. Hüseyn məndəndir, mən də Hüseynlənəm. Yəni, necə Peyğəmbər ümməti mənəvi atasıdır? İmam Hüseyin aleyhisselamdır mənəvi. Yəni, biz əgər İmam Hüseynə yaz saxlayırıqsa, həqiqətdə atamıza yaz saxlayırıq. Əgər İmam Hüseynə irad tuturuqsa, atamıza irad tuturuq. Bunlara biraz diqqətli olmaq lazımdır. Və üstə gəl, İnnəl Hüseynə misbahul huda və səfinətun nicad. Həmin o səhabə söhbəti. Səhabə, deyir səhabə, İmam Hüseyn kim idi? Yəni səhabə hara, İmam Hüseyn hara. İmam Hüseynin hələ imamətini qoyuruq kənara. Bu İmam Hüseyndir. O adamdır ki, deyib Hüseynun minni və ənə min Hüseyn. Burada artıq səhabə yeri deyil. Səhabə yeri deyil ki. Və yaxud da Peyğəmbərimiz buyurub ki, Hüseyn hidayət çırağı və nicat gəmsidir. Hidayətin çırağıdır bu. Sən hidayətin çırağına yol göstərirsən. Çırağa yol göstərirsən. Cəmaat çırağına. Baxın, belə bir söz var. Deyir, səhabi kən nücum. Səhabələrim ulduzlar kimidir. Fikir ver. Burada bəzi alimlər, İslam alimləri. Deyirlər ki, səhabələr ulduzlar kimidir. Doğru. Və İmam Hüseyin aleyhisselam və Əhl-i Beyt Peyğəmbərin Əhl-i Beyti üçün də Peyğəmbər buyurub ki, Əhl-i Beytim nicat gəmsidir. Nicat gəmsi. Baxın, indi İmam Hüseyin aleyhisselam üçün həm buyurur hidayət çırağıdır, həm də buyurur nicat gəmsidir. Bu qalsın. Amma səhabələr ulduzlar kimidir? Baxın, deyir, gəminin, əgər Əhl-i Beyt gəmi olsa, gəminin hidayət olmaq üçün ulduza nəyi var? Ehtiyacı var. Quran-ı Kərimdə belə bir ayə var. Biz ulduzları qərar verdik. İnsanlar ondan yönəlirlər, istiqamətlənirlər. Gəminin ulduza, mayaka nəyi var? Ehtiyacı var. Deyir səhabələr, diqqət edin bu sözə, deyir səhabələr ulduz kimidir. Əhl-i Beyt də nicat gəmisi, gəmi. Belə deyək, Peyğəmbərimizin hədisidir, məthəlu əhl-i beyti kəməthəli səfinəti Nuh, Nuhun gəmisi kimidir, mən rəkibəhə nəcə və mən təxəlləfə ənhə qəriq. Hər kəs ona minsə nicad tapar, hər kəs ondan düşsə qərq olar. Nuhun gəmisi misalındadır. Deyir, səhabələr düz, ulduzlar kimidir, əhl-i beyt də Nuhun gəmisidir, bu da düz. İndi gəl burada bir dənə ortaq məxrəcə gələk. Gəminin ulduza nəyi var? Ehtiyacı var. Yəni,
Hüseyin'in sahabiyə ehtiyacı var. Yəni bu yolla, bu baxışla gəlirlər ki, deyirlər ki, bəli İmam Hüseyin əleyhissalam sahabiyə, yəni gəmi ulduza qulaq asmadı. Yəni ulduza ehtiyacı olduğu halda gəminin qulaq asmadı. O sənə deyən sahabə idi. Kim idi peyğəmbər buyurub sahabi kənnucum, sahabələrin ulduzlar kimidir. Yaxşı, bax Həzrəti Peyğəmbər Əhl-i Beyti üçün nə buyurub? Nuhun gəmisidir. Yecanə gəmidir ki, Nuhun gəmisi ulduza ehtiyacı yoxdur. Niyə görə? Çünki o yönəlib harasa getmək üçün deyildi. O gəmi insanları xilas eləməkdən ötürü idi. Allah. Peyğəmbər buyurmadı ki, mənim Əhl-i Beytim gəmi kimidir. Buyurdu Nuhun gəmisi kimidir. Nuhun gəmisi. Nuhun gəmisi hara gedir? Təsəvvür elə Nuh gəmi düzəldir, deyir gəlin yığılın. Hara gedir? Əşya, heç yana. Heç tərəfə. Harasa bir məqsədimiz yoxdur. Amma məqsəd budur ki, indi bəla gələcək, tufan gələcək. Bəli, nicat tapasız deyə buna minmək lazımdır. Buna minmək lazımdır. Amma qaldı ki ulduza Peyğəmbər o buyurub da. Buyurub ki, innəl Hüseynə misbahul huda. İmam Hüseyn əleyhissalam üçün ikisin birində deyib Peyğəmbər. Hüseyn hidayətin çırağıdır. Həm də gəmidir. Elə bir gəmidir ki, çırağa ehtiyacı yoxdur. Özü elə çırağdır. Ulduza ehtiyacı yoxdur. Özü ulduzdur. İstiqamətin də özü bilir. Harac etmək lazımdır. Özü də bilir. Özü də Nuhun gəmisindən də Peyğəmbər buyurur ki, daha sürətlidir və daha keyfiyyətlidir. Niyə? Nuhun gəmisinə minənlər dünyada mindilər, dünyada da düşdülər. Amma Hüseynin gəmisinə minənlər Kərbəlada dünyada mindilər, göz astılar, gördülər cənnət. Gördülər Peyğəmbərin yanı. Gördülər Həzrəti Zəhranın yanı. Yəni minən harda düşür? Ona görə İmam Hüseyn əleyhissalam üçün buyurur ki, o daha sürətlidir. Daha sürətlidir. Mən bəka, o əbka, o tabaka və cəbətləhul cənnə. Hər kəs ağlaya, sürətə baxın, ağlada, yenə sürət qutarmır. Özünü axlamışlara oxşada, və cəbətləhul cənnə. Demir günah bağışlanır. Demir cənnəti verəcəm. Deyir, cənnət ona haqq oldu. Vacib oldu. Vacib oldu cənnət. Yəni, bunlar İmam Hüseyn əleyhissalamın bu əzəmətinə irad tutub aşağı gətirməkdə məqsəd nədir? Elə Peyğəmbərin bir-iki dənə biz hədisini oxsaq, görərik ki, belə. Ona görə də Peyğəmbər Əhl-i Beytini Nuhun gəmisinə bənzədir ki, həqiqətən də məndən sonra tufanlar olacaq, minin bu gəmiyə ki, nicat tapasız. Nicat tapasız. Və həmin o nicat gəmisini Kərbəlada şəhid edirlər. O gəmiyə o gəmidə olanların sakinləri, o gəmidə minənlər, o gəmidə olanlar və xanım Zeynəb kimi, İmam Səccad ağa kimi insanlar əsir kimi şəhər bə şəhər gedirlər. Yəni, bunların əsirliklərinə biz baxanda, bunların əhvalatına baxanda görürük ki, yəni bunlar elə insanlardırlar ki, birinci gərək bunların şəxsiyyətini biz nəzərə alaq. Yəni, Kərbəlada adi bir insanı öldürmədilər, adi bir insanı şəhid eləmədilər, sıradan birini şəhid eləmədilər, Misbahul Hüdanı şəhid elədilər, Səfinətun Nicanı şəhid elədilər. Yəni, bunlar canlı Qur'anı şəhid elədilər. Yəni, İmam Hüseyn əleyhissalamın biz bu tarixinə baxanda görürük ki, həqiqətən İmam Hüseyn əleyhissalam həm özünün şəxsiyyəti, həm də ki, elə gedişlər eləyib, hərəkatında elə yollarla gedib ki, insanlar ona irad tutmasınlar. Ona heç bir şübhələ yanaşa bilməsinlər. Necə bəzi hadisələr var ki, şəffaf deyil. Yəni, qaranlıqdır, şübhəli məqamlar çoxdur. Amma yeganə hadisə tam şəffafdır. Heç nə bir dənə şübhə yoxdur. Necə Quran-ı Kərim, zalikəl kitab, la reybəfi, şübhə yoxdur ki bu kitabda. Belə bir kitabdır da. Başqa kitabda şübhə ola bilər, qaranlıq məqamı. Amma zalikəl kitab, la reybəfi. Kərbəla da elə bir kitabdır ki, zalikəl kitab, la reybəfi. Bu kitabda şübhə ola bilməz. Çünki bu kitabı yazan İmam Hüseyndir. Özü də qanı ilə yazıb. Yəni, sən buna şübhə eləyə bilərsən. Sən buna irad eləyə bilərsən. Ona görə də bu qanı ilə yazan, canı ilə yazan, övladlarını əsir verməyə hazır olan, balasından keçən, mən bir nəfərlə danışırdım, deyirdim ki, hələ biz mühüm nəyimizdənsə keçməyi bacaraq sonra danışaq.
İmam Hüseyn aleyhisselam Əli Əsgərindən keçir. Əli Əkbərin tikə-tikə doğruyurlar. Dururuq biz İmam Hüseyn aleyhisselam haqqında başlayırıq elə danışmağa ki, özümüz heç nəyimizdən keçməmişik ha. Amma İmam Hüseyn aleyhisselama rahat danışırıq. Yəni o insan ki, bəlalara müftəla olub, İmam Hüseyn kimi balasın əlindən verib, qız gəlinləri əsir olub, o dursa İmam Hüseyn aleyhisselamla danışmağa hardasa insana çatar. Amma bir də var ki, insan isti yerində oturur, başlayır İmam Hüseyn aleyhisselama irad tutmağa, İmam Hüseyn aleyhisselamı belə də orada düz eləmədi, burada nə bilim gərək belə eləyəydi, sahabənin sözünə qulaq asmayaydı. Kişi bu özü ulduzdur, bu özü cəmidir, bu özü hidayət çırağıdır, bu misbahdır. Buna aləm bunun sözünə qulaq asmalıdır, aləm bunun ardıcan gedməlidir. Sadəcə İmam Hüseyn aleyhisselam orada lütf göstərirdi, onları dinləyirdi, onlara qulaq asırdı. İmam Hüseyn aleyhisselama onların hamısının cavabında İmam Hüseyn aleyhisselam bir söz nə buyurdu? Buyurdu, mən bildiyimi siz bilmirsiniz. Mən neçə illər bundan qabaq bir yazıda, elə yaza-yaza bu zehnimə gəldi. Deyirəm ki, necə Həzrəti Adəmi Allah yaradanda mələklər dedi, belə yaratma, eləmə, qan tökəcək, fəsadlı. Axırda nə dedi Allah Taala? İnni ələmun, ma la tələmun. Mən bildiyimi siz bilmirsiniz. Zaman gələcək, zaman gələcək. O yaratmağını istəmədiyiniz adama siz səcdə eləyəcəksiniz. Zaman gələcək, mən onun vücudu ilə sizə fəxr eləyəcəm. Və elə zamanlar da gəlir. Və gəldi də Allah Taala o deyir, gecə namazı qılanın vücudu ilə fəxr eləyər mələklərinə, zəkat verənin zəkatı ilə fəxr eləyər mələklərinə, nə ilə fəxr eləyər mələklərinə. Allah axırda onu buyurdu. Əgər kimsə də gəlib İmam Hüseyn aleyhisselam, İmam Hüseyn aleyhisselam onu dinləyirdi. Axırda buyurdu ki, mən bir şey bilirəm ki, siz onu bilmirsiniz. Həqiqətən də sonradan İmam Hüseyn aleyhisselamın məlum oldu onun məqsədi, onun hədəfi, onun kimliyi insanlara ki, yəni Peyğəmbər də onun sağlığında o sözləri deyib ki, heç kəs imam, mən bu sözlərimi bir dənə yadıma elə danışa-danışa bir tarixə hadisə düşdü. Əmmar, zahirən Əmmar olub, Siffeyn müharibəsində Muaviyyənin ordusu tərəfindən öldürülüb. Əmmar meydana girəndə hamının yadına bir hədis düşür Peyğəmbərdən. Sən demə Peyğəmbər 30 il 40 il qabaq, bundan qabaq o sözü boş yerə deməmişdi. Əmmara baxdı bir gün, dedi Əmmar, təqtulu kəlfi ətul bağiyə, səni zülümkar qövm öldürəcək. Bir dənə bu sözü dedi. Elə bir söz idi də, amma üstündə 30 il 40 il keçdi Siffeyn müharibəsində. Əmmar meydana girəndə o söz düşdü yada. İndi Əmmar hansı tərəfdən öldürülsə, onun zülümkarlığı çıxacaq üzə. Yəni, insan çaşbaş qalmış. Meyyar, Əmmarın vücudu orada meyyardır, ölçüdür. Yəni, sən əgər şübhə eləyirsənsə, görəsən Muaviyyə haqdır, yoxsa Həzrət Əli, görəsən Şam ordusu düzdür, Kufə ordusu düzdür, Siffeyində hansı tərəf düzdür. Çaşbaş qalmışsan, laf, buyur, Əmmar meyyardır, təxtulu kəl fiətul bağiyyə. Kim öldürdü onu, Muaviyyə? Fiətul bağiyyə məlum oldu. Həzrəti Zəhra barəsində. Çaşbaş qalmışsan, Həzrəti Zəhra meyyardır. Bidatum minni, o mənim cigər paramdır. Kim o incitsə? Çaşbaş qalmışsan, görəsən hansıdır? İnnəl Hüseynə misbah. Yəni, Peyğəmbər sağlığında meyyarları təyin eləyib. Meyyarları təyin eləyib ki, ümmət sərgərdən qalmasın, avara qalmasın. Haqqı tapmaqda çətinlik çəkməsin. Asan haqqı tapa bilsin. Yəni, bir yerdə ki, İmam Hüseyn var, bir yerdə ki, Əliyyum mə'əl haqq vəl haqqu mə'ə Əli. Peyğəmbər bu sözü niyə görə buyurur? Yəni ondan sonra insanlar şübhiyyə düşə bilərlər. Hətta düşənlər də var idi. Gəldilər Həzrəti Əliyə, dedilər ki, məni göndər elə bir yerə ki, məndə şübhə olmasın. Deyirdi Həzrəti Əli aleyhisselam, get dayan o, belə deyək, ölkənin sərhəddində oradakı qeyri-müsəlman düşmənlərlə, müsəlmanların düşmənləri ilə üz-üzə dayan sərhədi qoru. Orada 100% bilirsən ki, sənin düşmənin kimdir və kimə qarşı vuruşursan. Burada sən çaşbaş qalmışsan. Bilmirsən ki, Həzrət Əli düzdür, Xəvariz düzdür, kim düzdür. Qalmışsan Muaviyyə düzdür. Qalmışsan belə, yəni şübhə olmamaqdan ötürü, yaranmamaqdan ötürü Peyğəmbər bəri başdan ümməti də sığortalayıb ki, şübhiyyə düşməsinlər. Rahat iman gətirə bilsinlər, rahat seçə bilsinlər, tanıya bilsinlər. Ona görə də o sözləri İmam Hüseyn üçün deyirdi.
Və o sözlər çoxdur. O sözlərin elə hər birinə biz baxanda görərik, hər biri bir meyyardır və bugünün özündə də həmin sözlər yenə də meyyarlığın qoruyur, saxlayır ki, yəni biz İmam Hüseyn əleyhissalamı həm rahat tanıyaq, həm onun meyyarlığını bilək və haqqı tanımaqda o qədər də çətinlik çəkməyək. Çəkməyək. Allah razı olsun, hacı. Çox təşəkkür edirəm. Doymaq olmur sizin söhbətlərinizdən. Həqiqətən də təhlil, bunun adı təhlildir və əlbəttə insanlar nəticə götürürlər, istəyənlər. Təəssübkeş insan, elə o siz demiş, elə Peyğəmbərin o nə qədər onlar üçün hədis bıraxdı da yadigardı. O hədisdən də yenə də şübhədə idilər də. Yenə də elə qalırlar belə. Yenə də sərgərdən oldular, yenə də axırda azğınlardan oldular. Allah bizləri həm surəsində deyildiyi kimi də azğınlardan, zəlalətə düşar olanlardan etməsin. Və mən verişimizin sonunda Hacı Zahirə söz verərdim yenidən bir daha bir canlı bir ifa edəsiz. İnşallah verişimizi bitirək. Allah razı qalsın. Təşəkkür edirəm mən Hacıya. Doğrudan təşəkkür düşür Hacıya ki, çox gözəl təhlil elədi. Mövzunun əvvəli əsirlikdən oldu. Mən elə çox yox, bir neçə bənd üçün bu əsirlərin başında dayanan bir xanım var, da bilirsiniz, o da xanım Zeynəbdir. Bir misra yadına düşdü, bilmirəm müəllifi kimdir, hacı bir fars şahidir. Deyir ki, xütbəyi Zeynəb əgər dər səfəri Şam nəbud, əz fədakari şahı şühəda nam nəbud. Əgər xanım Zeynəbin xütbələri olmasaydı, İmam Hüseynin inqilabından, hərəkətindən bir ad qalmazdı. İcazi özünə mən neçə bənd oxuyayım inşallah, sonra da sizə Allah'ı tapışırım. Ya Rəhman, Ya Rəhim, Ya Rəbbəl Aləmin, Nəbəyi Nabiqəyim, Həzrəti Taha kimidir? دختر فاطمه فخریه هورا چی میدین؟ سمری صلبی علی صاحب معنا چی میدین؟ اتسه چیم استسه چیم بله بو عارف آیا چی میدین؟ Gərək onda bilə ki, Zeynəb-i Kubra kimidir? Onu zəhra eləyibdir özünə məhrəm raz, bir müəllim olub əllam-i nisvan-i hicaz, sübhidən şamə müdərris, gecələr əhli nəmaz, Görən olsaydı onu mərhələyə raz o niyaz, o zaman bəlkə biləydi bu dilara kimidir. Bu xanım aşıq olub, bu xanım aşıq olub əldə ölən qardaşına, qəlbinin qanını məxlut eləyib göz yaşına, Şəhri eşqi dolanıb, 55 il tək başına, qəbrinin çaş bu mətləb yazılıydı daşına, eşqidə Zeynəb olan yerdə Züleyxa kimidir, adın Allah bəyənibdir, Adı Zeyni Əb olub, İki ətyəbdən olubdur, Özü də ətyəb olub, Sözü dibatəyi məktəb, Özü xoş mənsəb olub, Madəri ceyti doğub bir qız, O da Zeynəb olub, Zeynəbə yoxsa özündən sonra həm ta, Kimidim? Məni bihudə məzəmmət eləyir müddəilər.
Bu xanım xaneyi küfrü eləyib ziro zəbər. Etirazı kimin olsa bu müqalata əgər mənə izhar eləsin küfədə qol bağlı məcər. Eyliyən zadeyi mərcanəni rüsvam kimidir? Eliyən zadeyi mərcanəni rüsvam kimidir? Özü buyurdu Hüseyin qardaş, sən şühəda rəhbəri, mən üsəra sərvəri. Baxdı gördü ki, o neyzələrə vırıblar o yaralı başları, məxsusən o neyzələrin başında dayanan qardaşın o yaralı başını gördü, dilə gəldi. Bir növ deyirlər də, şair də yazıb, deyirlər xanım Zeynəbin gözü sataşdı qardaşının o kəsiyi başına, bunu o dilə gəldi. Eyni zənin üstündə Sultan Hüseynin vay, başı kəsilən teşnə Qurban Hüseynin vay, Qurban Hüseynin vay, danışdırır. Bax nizənin üstündən eşay şəhidanim, başından axan qan tək, başdan tökülür qanim, başdan tökülür qanim. Qanim dələyəqət yox, qurbanın olacanim, öz qanin əməkdən də qəltanim Hüseynim vay, qurbanim Hüseynim vay. Ya Allah! Aşiqlər visaysın, əvvəl məni say qardaş, sən bil anamın canı, atma məni day qardaş, atma məni day qardaş. Belə baxdı gördü o yaralı başının yüzündə elə bir külləkcəsi var, küləb bələşim. Hardaydı görüm mənsiz, hardaydı görüm mənsiz, mehman idün ay qardaş, xakistərə alıdə, cananim Hüseynim vay, qurbanim Hüseynim vay. Daş dəydi cəbinündən, aləmləri yandırdı, ayini sübhani, əl qanə boyandırdı. Qanə boyanan müzhəb Qur'an-ı utandırdı. Zəhra dedi ay qanlı, Qur'an-ı Hüseynim vay, Qur'an-ı Hüseynim vay. Ay neyzənin üstündə Sultanım Hüseynim vay, başı kəsilən teşnəm, qurbanım Hüseynim vay. Əssəlamu aleyk ya Əba Əbdillah, يا غريب الوطن. Çox sağ ol hacı. Allah razı olsun. Allah razı olsun. Və Allah qüvvət versin. Qəbul eləsin inşallah. Hacı sizə də təşəkkür edirəm. Allah sizi qorusun. Sağ olasınız. Dəyərli izləyicilər, sizdən ayrılırıq. Allah amanında qalın.